19-cu günün duası. Bismillahirrahmanirrahim. Allahümme İlahi, Ramazan ayında olan bərəkətlərdən mənim qismətimi artıq et. Bu ayda xeyir əməllərin yolunu mənim üçün asanlaşdır. Bu ayda olan yaxşı əməllərin qəbul olmasından məni məhrum etmə. Ey açıq-aşkar, haqqın tərəfinə yol göstərən! Ya hadiyan iləl-haqq.